savadı olmayan ve başa düşsələr onlar ki öz danışıqları, öz istifadə elədiyi cümlələr nədir? Danışmazlar. Nə deyək? Kimlə danışır, danışsın, hər kəsin danışdığı özünə. Bax belə. Biz də yaxşıyıq, biraz yorğunluğumuz var. Sabah Allah qoysa artıq yenə studiyalara girirəm. Mahlarım hazırdır və bildiyiniz qədərlər ama Sırafilovdan çox gözəl 2 mahnı ifa eləyəcəkdirin. Yazı Lalənin advokatı, o erməni sənin atandı. Sabahsız başıma daş düşsün. Sizdən valla sabahsız, heç nəyə başa düşməyən, boşboğaz insanlar. Nə deyim valla? Allah sizə ağıl versin. Allah sizi islah eləsin ki, bədbəxt millətsiz. Çox bədbəxt. Yazıqsız, yazığım gəlir sizə. Bu qədər. Kasıblar da işləsin, hər kəs bir parça çörəyini qazansın. Durub kimisə efirdə təqdim elədiyi məlum nə isə informasiyanı çatdırır. Durub ondan dava eləyirlər. O yazığın nə günahı var? O da bizi kimi bir Azərbaycan vətəndaşıdır. Sahəsi sadəcə olaraq jurnalistikadır, aparıcıdır. Durub onu güllələmək lazımdır. O nə eləyibdir ki, nə deyib? O qaldırıbdır. Nəysə, bu qədər. Gecəniz xeyrə qalsın. İnşallah görüşərik. Öpürəm sizi. Ayın 5-i Allah qoysa. Dekorasiyalarımızın, xınalarımızın reklam çəkilişlərindən canlı yayma Allah qoysa Nigar xanım girəcək. Hələlik bu qədər. Allah ruzunuzu versin. Sağ olun. Canınıza sağ olun.